Avqustun 1-dən etibarən Respublika ərazisində keçirilən təmiz hava aylığı aksiyası artıq ayın 31-i başa çatacaq. Avtomobillərin xaric etdiyi zəhərli qazların havaya buraxılmasının qarşısının alınması məqsədini daşıyan aksiyanın növbəti ünvanı Qobustan şəhəri olub. Qobustanda atmosferi çirkləndirən avtomobil sürücülərinə qarşı reyd keçirilib. Rayonun polis şöbəsinin Dövlət Yol Polisi Bölməsinin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları ilə birlikdə avqustun 1-dən etibarən start götürən təmiz hava aylığı aksiyası çərçivəsində normativlərə uyğun olmayan nəqliyyat vasitələri müəyyən edilib. Təmiz hava aylığı çərçivəsində keçirilən tədbir zamanı zəhərli qazlar ixrac edən, havanı çirkləndirən 100-ə yaxın nəqliyyat vasitəsi, xüsusi qurğu vasitəsi ilə yoxlanılıb və texniki nasazlığı olan maşınların 10-a yaxın sürücüsü barəsində protokol tərtib edilib. Reyd zamanı havaya normadan artıq qaz buraxan nəqliyyat vasitələrinin sürücüləri saxlanılır, xüsusi texniki cihazla yoxlanılır. Yoxlama zamanı nəqliyyat vasitəsində normadan artıq qaz buraxan sürücülər tərəfimizdən xəbərdarlıq edilir və onların nəzərinə çatdırılır ki, nəqliyyat vasitəsində olan nasazlığı qısa müddət aradan qaldırsınlar. Tərəfimizdən bu kimi reydlərin keçirilməsi davam etdirilir. Qobustan rayonunda keçirilən reyd zamanı məni saxladılar və mənim avtomobilim də içkili qaz havaya bıraxdığına görə xəbərdarlıq olundu və mən bu barədə ustaya yaxınlaşacağım, aradan tez bir zamanda qaldırılacaq. Qeyd edək ki, Respublika ərazisində keçirilən təmiz hava aylığı aksiyası avqustun 31-i bitəcək.